Karantin qaydaları yumşaldıldıqdan sonra vətəndaşlar kafe və restoranlara daha çox üz tuturlar. Bu məkanların fəaliyyət müddəti saat 22:00-a qədər uzadılıb. Təbii ki, sanitar qaydalara ciddi əməl etmək tələb olunur. Kafemizdə xüsusi gigiyenik qaydalara nəzarət olunur. Yəni, müştərilərimiz daxil olarkən onları əlləri spirtlə dezinfeksiya olunur. Eləcə də koloniya ilə dezinfeksiya olunur. Yeməkdən əvvəl də sonra da bunları riayət edirik. Ondan sonra müştərilərin ara məsafəsini qorumaq nəzarət edirik onlara. Müştəriləri maraqlandıran əsas məsələlərdən biri bu iaşə obyektlərində əməkdaşların qoruyucu vasitələrdən istifadə edib etməməsidir. Məkan seçərkən biz əsas ona üstünlük veririk ki, orada gigiyenik vasitələrdən istifadə eləmək, işçilərin maskadan istifadə eləməyi görürük ki, hər şey qaydasındadır. Ona görə də biz özümüz də onu tələb eləyirik. İçəri daxil olarkən gigiyenik vasitədən istifadə eləyib, sonra əyləşirik. Kafe əməkdaşlarının əlcə ilə, maska ilə işləməsi, toplu şəkildə olan ərazilərdən maksimum dərəcədə uzaq olmağa çalışırıq. Kafeyə girərkən, kafedən çıxarkən bunlardan istifadə eləyirik ki, yəni nə gələndə gətirməyə, nə gedəndə aparmayaq. Bəzi restoran və kafelərdə isə müştərilər tibbi maska ilə təmin olunurlar. Müştərilər obyektə daxil olduqda maska yoxsa müştəridə maska verilir, stola əyləşənədək. Stolda əyləşəndən sonra xidmət başlayır. Və müştəri durduqdan sonra stol spirtlə təmizlənir. Vacib məqamlardan biri də belə məkanlarda əşyaların tez-tez dezinfeksiya edilməsidir. Müştərilərin istifadə elədiyi əşyalar dezinfeksiya olunur, qablar qaynar suyla, şampunla yuyulur, təzələnən müştərilərin istifadəsinə verilir. Bütün havalandırma sistemlərinin hamısı işləyir, hamısı fəaliyyətdədir. Kafe və restoranlara gedərkən qoyulan tələblərə əməl etmək vacibdir. Bununla həm özünüzün, həm də ətrafdakıların sağlamlığını qoruya bilərsiniz. Gülnar Sacıyeva, Emin Əhmədzadə, Fəzail Kəmalov, Telesəhər.